Bakıda kafedə baş verən partlayışda xəsarət alanlardan biri xəstəxanada ölüb. 44 yaşlı Natiq İbrahimov ötən gecə aldığı ağır yanıq xəsarətlərindən dünyasını dəyişib. Hazırda hadisə zamanı xəsarət alan 53 yaşlı Şəkər İbrahimovanın müalicəsi davam etdirilir. Qeyd edək ki, ötən gün Binəqədi rayonunda ümumi sahəsi 25 kvadrat metr olan tikilinin içərisində propan qaz balonu partlayıb. Yanğın yerinin kəşfiyyatı zamanı 2 nəfərin 49 yaşlı Gülənaz İbrahimovanın və 56 yaşlı Söhrab Saatovun yanmış meyitləri yanğın söndürənlər tərəfindən aşkar edilib.